İngiltere'de koronavirüsten sağılan insanlar üzerinde aparılan araştırmalar zamanı həmin şəxslərin beyinlərində kitilmə və hüceyri ölümünün baş verdiyi müşahidə olunub. Unikalor xəbər verir ki, mütəxəssislər bu vəziyyətin gələcəkdə həm dağınıq skleroz, həm də Alzheimer xəstəliyinin artmasına şərait yaradacağını qeyd ediblər. Bundan əlavə bu xəstəliyin ürək tutması, ağciyər xəstəliyi, kişilərdə sonsuzluq və nevroloji təsirlərində olduğu bildirilib.